Dövlətimizin başçısının tapşırığı ilə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan işğaldan azad edilmiş rayon və kəndlərin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq yol infrastrukturu layihələrindən biri də Qubadlı-Eyvazlı avtomobil yoludur. km uzunluğa malik Qubadlı-Eyvazlı avtomobil yolu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 2 zolaqlı olmaqla 3-cü texniki dərəcəyə uyğun olaraq inşa edilir. Qubadlı rayonunda çətin relyefə malik dağlıq ərazidən keçərək Eyvazlı kəndinə gedən avtomobil yolu boyunca aparılan geniş miqyaslı tikinti işləri uğurla və yüksək keyfiyyətlə davam etdirilir. Qubadlı-Eyvazlı avtomobil yolunun tikintisi layihəsinə uyğun olaraq çətin relyefli dağlı ərazilərdə öncə servis yolları salınır, daha sonra xüsusi texnikaların kömək ilə pneumatik çəkicilərdən istifadə edilməklə, qırıcı üsulla qaya süxurları dağıdılaraq yol yatağının layihə səviyyəsinə gətirilməsi və tikintisi icra edilir. Digər ərazilərdə yararsız quruntun və torpaq yatağının genişləndirilməsi üçün qazma, əks dolğu, dağ yamaclarının kəsilərək və layihə səviyyəsinə gətirilərək yeni yol yatağının inşası icra olunur. Yol yatağının profilə salınması və dolğu işləri artıq son mərhələdə aparılır. İnşaat norma və qaydalarına əsasən daha sonra yol əsasının tikintisi istiqamətində işlər aparılır. Lazımi qrunddan istifadə olunmaqla layla kipləşdirilən yol əsasının tikintisi artıq yekunlaşmaq üzrədir. Qeyd edək ki, yol əsası hazır olan hissələrə artıq yeni asfalt beton örtüyünün döşənməsi işlərinə də start verilib. 3 laydan ibarət olacaq asfalt beton örtüyünün 250 min kvadrat metrdən çox əraziyə döşənməsi nəzərdə tutulur. Yeni inşa edilən yol boyunca layihə uyğun suların ötürülməsini təmin etmək məqsədi ilə müxtəlif diametrlərə malik 91 dairəvi boru quraşdırılır. Dağlıq relyef nəzərə alınaraq su ötürücü boruların diametri 1250 və 1500 mm təşkil edir. Bundan başqa layihə boyu 16 km uzunluğunda drenaj sistemi də inşa edilir. Layihə üzrə zəruri yerlərdə düzbucaqlı su keçidləri, yolun 9-cu və 24-cü kilometrlərində isə körpü tipli müxtəlif təyinatlı düzbucaqlı alt keçidləri, yolun 2,5-ci kilometrində 122,4 metr uzunluğuna malik 4 aşırımlı və 21-ci kilometrində 66 metr uzunluğa malik 2 aşırımlı avtomobil körpüləri, həmçinin bir qovşaq da inşa olunur. Layihə üzrə ümumilikdə görülmüş işlərin fiziki tərəqqisi 75% təşkil edir. Xüsusi texnikalardan istifadə olunmaqla görülən işlərin zamanında və keyfiyyətlə yerinə yetirilməsi üçün tikinti ərazisinə lazımı sayda texnika və canlı qüvvə cəlb edilib. Qubadlı-Eyvazlı avtomobil yolu Qubadlı rayonunun Mahmudlu, Xıdırlı, Müskanlı, Məlik Əhmədli, Qudanlı, Davudlu, Eyvazlı kəndlərinin ərazisindən keçir.